Xarici İşlər Nazirliyi 20 yanvar fəcəinin 31-ci il dönümü ilə əlaqədar bəyanat yayıb. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə SSR rəhbərliyinin əmri ilə 26 min nəfərlik Sovet ordusu Azərbaycanın Bakı və Sumqayıt şəhərlərinə, eləcə də ölkənin digər şəhərlərinə yeridilməsini və günahsız insanların qətliə yetirilməsini pisləyib üzerindən 31 il keçməsinə baxmayaraq BMT-nin Ümumdünya İnsan Hüquqları Bəyanaməsi, Mülki və Siyasi Hüquqlar Haqqında Beynəlxalq Pakt və digər beynəlxalq hüquqi sənədlərin kəbud şəkildə pozulduğu, öz mahiyyətinə və miqyasına görə 20-ci əsrdə törədilmiş ən dəhşətli cinayətlərdən biri olan 1990-cı ilin 20 yanvar hadisələrinə beynəlxalq siyasi hüquqi qiymətləndirmə verilməyib. Bu cinayətə görə keçmiş Sovet rəhbərliyi bilavasitə məsuliyyət daşıyır. Beynaxalq hüquqa əsasən 20 yanvar hadisəsi insanlıq əleyhinə cinayət kimi təsvif edilməli, onun sifarişçiləri və icraçıları cəzalandırılmalıdır. Azərbaycanın müstəqilliyi, suverenliyi və ərazi bütövlüyünün möhkəmləndirilməsi və dövlətçiliyin təməlini təşkil edən bu ali prinsipləri şübhə altına qoyanların, eləcə də revanşizm fikirlindən çıxış edənlərin layiqincə cavablandırılması bundan sonra tərəfimizdən təmin ediləcək və Azərbaycan xalqına və dövlətinə qarşı müxtəlif cinayətlərə görə məsuliyyət daşıyanların qanun qarşısında cavab verməsi üçün bütün lazımi addımlar atılacaqdır.